Poeziya dəqiqələri. Tahir Talıblı. Həsrət nəğməsi. Qəlbimdə ola ola mən səni harda gəzim? Ay itkin göyərçinim, hansı yollarda gəzim? Dağ başı dumanlıdır, dərələrdə çən olmaz. Bir dünya gözəl olsa, mənə heç kim sən olmaz. Yatmaram gecələri, səbrim, qərarım hanı? Məni kim ovundurar, gəzsəm bütün dünyanı? Bircə əlçim buludam, gah boşalan, gah dolan. Mənəm səni itirib, sonra peşiman olan. Gecələr əriyər yanan şam kimi. Gecələr alışıb yanar pəncərələr. Geciyə baxar adamlar, küçüyə baxar adamlar, ulduzlara baxar adamlar. Kiminsə xəyalı işıqların yol ayrıcından boylanar içəri. Gecənin sükutunda yol çəkər kiminsə gözləri. Kimsə bu dəm əllərinin arxası ilə ovuşdurub gözlərini qurcalanar yerində. Hardasa titrək gecənin sükutunu pozar iki cüt yanaşı yeriyən ayaq küçələrin birində. Kimi isə yerində dondurar intizar. Hardasa gecəli bir giley var. Əriyər gecə, əriyər, əriyər. Bayaqdan şıltaqlıq eləyən körpə də kiriyər. Uyuyar dünyada hər nə var. Tək külək, bir də ki ləpələr, gümüşü nəğmələr oxuyar. Beləcə əriyər gecə, diksinər gecə. Oyanar quşlar, çıxarlar yuvadan. Quş qəmli, quş səksəkəli, quş sevincli yuvadan. Qaranlığı dənlər sərçələr, dünyaya açılar səhərlər. Bakının yazı. Bakının bahara çıxan çağı idi. Qızların yandırıb yaxan çağı idi. Sevgimin kükürüyüb axan çağı idi. Məni dəli etdi Bakının yazı. Dünyada hamının bəlli umudu, qış öz gözlərini yaza yumurdu. Qızlar söz umurdu, sevgi umurdu, məni silçilədi Bakının yazı. Qəlbimdə bir ilıq yaz havasıydı, söyüd tumurcuğu çıtlayasıydı. Ürəyim sevincdən partlayasıydı, məni xumarlatdı Bakının yazı. Ünvan Üzeyir bəy küçəsiydi, enişdən yoxuşdan keçəsiydim. Mən də milyonundan bircəsiydim, get, heç qorxma dedi Bakının yazı. Bu dərdə Tanrı neynəsin? Dizə salıb güc eləyir, beş eləyir, üç eləyir. Köçümüzlə köç eləyir, bu dərdə Tanrı neynəsin? Qara damın hörgüsüdür, qara qulun hürküsüdür, qara günün bürküsüdür, bu dərdə Tanrı neynəsin? Neçə qat düyündən keçir, içindən, böyründən keçir, yarandığın gündən keçir. Bu dərdə Tanrı neyləsin? Yox, sən dərd çəkən deyilsən. Sənin çəkdiyin dərd deyil. İndi çoxları kef çəkir, çəkir, adına da dərd deyir. Sənin çəkdiyin dərd deyil. Balıq çəkirsən dəryadan. Dodağı çatlaq görürsən, su çəkirsən boz səhradan. Yerli yersiz yaxa yırtıb, qışqırıb, haşa çəkirsən. Hərriyib, yeddi arxanı yağlayıb, başa çəkirsən.
Payız. Yaydan miras kalan yamyaşıl otlar kızarıp mis rengi alar payızda. Durna qatarının vida nəğməsi səmadan asılıb qalar payızda. Əsəbi insana dönər küləklər, ağaçdan yarpaqlar tökülüb gedər, dəyişər təbiət, sanki torpağın gəlinlik bəzəyi sökülüb gedər. Dağların başına inər buludlar, torpağın qəmini eşidər, duyar, kövrək bir sim kimi dinər buludlar, çaylar da yaralı seygah oxuyar. Günahım, günahım, özüm də bilmirəm nəyim itibdi. Bir itiyi itmiş adam kimiyəm. Ürkək baxışların küsüb gedibdi, dünyanın sonuncu müttəhimiyəm. Ayrılıq keçilməz bir sərhəd olub, qovuşa bilmirik sabahımızla. Hardasa, haçansa gözümüz dolub, qalmışıq hərə öz günahımızda. Söhbətə yığışan, qeybətə gələn, məni də nişan ver tanış qızlara. Biraz dərdimi çək, biraz qüssələn, biraz giləyimi danış qızlara. De, həsrət gözümdən indi qan sızır. Demə eşqimizin cəfasızıyam. Sən bütün qızların etibarlısı, mənsə oğlanların vəfasızıyam. Mənim günahlarım bir yükdür gülüm. Neyniyim, özümü öyə bilmirəm. Sənin də günahın böyükdür gülüm. Sənin günahını deyə bilmirəm. Yadigar, qövr edər qəlbimdə dərd için, ağrımış bir eşqin oduna düşmək, bəlkə sevgimizi yaşamaq üçün bu da bir adətdir, şəkil dəyişək. Səpərəm alışan yanan çağıma, təbəssüm edərəm dərd üsərini, sovqa saxlayaram qocalığıma sənin qız baxışlı şəkillərini. Şəkil də ömürdü, qalar yadigar. Şəkil də bir sığal, bir tumar istər. Sevənlər sevgidə ürək bağışlar. Məhəbbət, əzizim, etibar istər. Ayrılıq qəlbimdə ot çata-çata yağdırar həsrətin yağışlarını. Şəkil istəyirsən, apar yadigar. Yadigar aparım bağışlarını. Tahir Talıblı'nın şiirlərini dinlədiniz. Oxudu Mahəddin Əsgər.